Kramatorska raket hücumu nəticəsində 8 nəfər həyatını itirib, 56 nəfər xəsarət alıb. Qızğın döyüşlər fonunda Amerika Birləşmiş Ştatları Ukraynaya növbəti dəfə hərbi yardım ayırıb. Müharibə Araşdırmaları İnstitutunun məlumatına görə əks hücum zamanı Ukrayna Silahlı Qüvvələri Xerson vilayətində Dnepr çayının sol sahilinə qədər irəliləyə biliblər. Ətraflı sıradakı sujetdə. Kramatorsk şəhəri növbəti raket hücumuna məruz qalıb. Bu dəfə həyatını itirənlərin sayı kəskin artıb. Ölənlərdən 3-ü uşaqdır. Onlar da yaralı var. Dağıntılar altında sağ qalanların axtarışları davam edir. Bura partlayışdan sonra gəldim. Hər yer toz duman içində. O dəhşəti təsəvvür etməyə söz tapmıram. Oğlum müharibədə həlak oldu. İndi də bu. Evdə televizora baxarkən səs eşitdik. Bunun raket olduğunu düşündük. Belə hal artıq adiləşib bizim üçün. Adətən bəxtimiz gətirirdi və raket yanımızdan keçirdi. Bu dəfə belə olmadı. Əvvəlcə raketin hara düşdüyünü başa düşmədik. Bütün pəncərələrin şüşələri çiliklənib. Ukrayna prezidenti Volodimir Zelenski hadisə ilə bağlı danışıb. Rusiya qoşunları Kramatorska atəş etdib. S-300 raketləri ilə yardım hər kəsə göstərilir, dağıntılar təmizlənir. Hər bir belə hücum bizə və bütün dünyaya sübut edir ki, Rusiya yalnız məğlubiyyət və məhkəməyə layiqdir. Zelenski həmçinin Ukraynaya davam edən yardımına görə Amerika Birləşmiş Ştatlarına təşəkkür edib. Bəs Pentagonun növbəti hərbi dəstək paketinə nələr daxildir? Buraya Ukraynanın hava hücumundan müdafiə ehtiyaclarını dəstəkləmək üçün əsas imkanlar daxildir. Həmçinin dəyəri 500 milyon dollara qədər olan əlavə zirehli texnika, tank əleyhinə sistemlər, döyüş sursatları və digər avadanlıqlar da var. Cəbhədə isə müxtəlif istiqamətlərdə gərgin döyüşlər davam edir. Son gündə Rusiya Silahlı Qüvvələrinin 900 canlı qüvvəsi məhv edilib. Bu barədə məlumatı Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı yayıb. Qeyd edilib ki, Ukrayna qoşunları Melitopol, Berdyansk və Baxmut istiqamətlərində hücum əməliyyatlarını davam etdirir. Rusiya ordusu isə Liman, Avdiyevka və Marinka istiqamətlərində hücum əməliyyatları həyata keçirir.